Bu həftə Star Life-da. Mən özümü A kateqoriyasında gördüm. Kişi müğənnilərin içində 111 min izləyicisi olan yeganə müğənnidir. Heç vecimə də deyil, açıq deyim sizə. Mən bəylə pulov yemirəm ki, bığım yağa bax. O insan mənlə üzbəüz gəlsə, o heç vaxt o sözü söyləyə bilməz. Üzr istəməyəcəm. Mən dik deyirəm. Hə, dik deyirəm, hə, dalınlıq deyən olam. Dussuz oxuyanlarla mən istəmirəm düşüb. Bir çon arxava bax. Həyatımda başqa bir kimsə yoxdur. Nə sevgilim yoxdur, nə bir gecə həyatı yaşamıram, nə klublara getmirəm. Elə bilirəm ki, mən atam durdu, anam. Bir müğənni populyar olur, toya yesə hamı ona düşman olacaq. Ya, hamının öz sənəti var, hamı öz işinə məşğul olsun. Ya Murat, yeter. Söyləyəm mi? Söylə. Vakit var mı yani?